qızı çoxalmaq istəmirəm. Cavidə həsrət bu şeylərdən birini səsləndirib, gətirdiyim balaca bir hədiyyəni anasına təqdim etmək istəyirəm bu sözlərinizdə. Əzəliyyədə sözlər olur ki, hər nə qədər möhkəm dayanmağa çalışsaq da, ürəyimizi dayanmaq bilir. Və bəzən elə həsrətlər olur ki, onların təsəlli yeri belə olmur. Bax, şəhidlər bizim hər zaman həsrətdə gözlədiyimiz, lakin Vüsalının bu dünyanın dağı yaralı yerimizdir. Anasının dilindən bir şeir yazmışam Cavidincə, darıxıram ayıl. Yaman darıxmışam sənsiz ayıl. Nə günüm gündüzdür, nə gecəm gecə. Əlimdən düşməyir şəkillərimlə, yamanım islanır bir-bir sən necə. Heç göz yaşı da yandırar mı de, mənim göz yaşımdan o dalıq yağır. Bu necə sınaqdır, bu necə dərddir, dünyanın ən ağır yükündən ağır. Nə sənin yanına gələ bilmirəm, nə sənsiz dünyada qala bilmirəm. Hər şey adiləşib mənim gözümdə, heç nədən təsəlli ala bilmirəm. Bar gözlərimi yumanda çıx gəl, gəl yenə qoğuşum mən Cavidimə. Mələklər, yetirin dualarımı, yetirin bu gecə siz şəhidimə. Mələklər, yetirin dualarımı, yetirin bu gecə siz şəhidimə. Cənnətdəki nurludu mübarək olsun şəhidim, sən bizim qəlbimizdən qəhrəmanısın və zəhmət olmasa şəhidimizdən.